Abbasli Sani'nin ailesi deyin 18-də səhər saatlarında Ərdəbil məhkəməsində olub və 800 milyon tümənlik vəsiqə və Ərdəbil Datistanı Seyid Abdullah Təbətəbayi tərəfindən verilən tibbi mürəxəsliyi haqqında sənədi Ərdəbil həbsxanasında təhvil veriblər. Qeyd edək, Ərdəbil həbsxanasında koronavirusa yoluxma halları ilə bağlı çoxsaylı xəbərlər yayılıb. Deyin 17-sində bu həbsxanada saxlanılan və həbsxanada koronavirusa yoluxduğuna görə tibbi mürəxəsliyə buraxılan 33 yaşlı Kazım İbadi dünyasını dəyişib. Abbasli Sani 1397-ci il deyin 25-ci də məhkəmə iclasına qatılmaq üçün müraciət etdiyi Təbriz İnqilab Məhkəməsinin ikinci şöbəsində yoxa çıxmışdı. Sonralar onun əmniyyət və məhkəmə orqanlarının birgə tədbiri ilə Ərdəbilə aparıldığı məlum olmuşdu. Abbas İsani iddianamədə qeyd olunan ittihamlardan bəraət qazandığı halda tir ayında Ərdəbil İnqilab Məhkəməsinin birinci şöbəsi tərəfindən 8 il həbs və 2 il Yəz şəhərinə sürgünə məhkum edilib. Tanınmış fəalın məhkəmə prosesi zamanı elan olunmayan ölkənin əmniyyətini pozmaq məqsədi ilə qrup yaratmaq kimi qondarma ittihamla həbs və sürgünə məhkum edilməsi hər kəsi təəccübləndirib. Abbas İsani quraşdırılan son pərvəndəsi ilə bağlı saxlanma, dindirilmə və məhkəmə prosesinə Azərbaycanda gedən Milli Mədəni Hərəkatı radikal göstərməyə yönəlmiş bir ssenarinin tərkib hissəsi olduğunu bildirmişdi. Abbas İsani uzun illərdir ki, Azərbaycan Türk millətinin demokratik və milli hüquqları uğrunda mədəni mübarizə aparır. Şəffaf və dinc mübarizəsi ilə seçilən fəal dəfələrlə əmniyyət qüvvələri tərəfindən saxlanılıb, uzun illər həbs olunub və müxtəlif baskılarla üzləşib.